Baharın gəlişi artıq ölkəmizdə özünü göstərməkdədir. Məhz bu məqsədlə Bakı İdarə Etmə və Texnologiya Kollecinin uşaqları da Azərbaycan qadını ölməzdir, müqəddəsdir adı altında Bahar Bayramına həsr olunan tədbir keçirdilər. Tədbirdə Bakı Texnologiya və İdarə Etmə Kollecinin uşaqlarının əl işləri təqdim olundu. Hamının 8 mart bayramı münasibətilə təbrik edirəm. Novruz bayramını münasibətilə təbrik edirəm. Burada hamısı qadınlardır, xanımlardır. Mən tələbələrimlə bu tədbiri keçirməkdə məqsədim indiki müasir Azərbaycan qadınını necə görmək istəyirlər? O ideyanı verdim ki, görüm hər tələbənin öz ideyası var. Necə görmək istəyir? Çox şükür ki, çox xoşbəxt görünürlər. Allah təki həmişə bizim qadınları xoşbəxt eləsin. Mən Azərbaycan Qadınlar Cəmiyyətinin bir nümayəndəsi olaraq və Azərbaycan məcburi köçkün xanım olaraq çox həssas və duyğusalam. Ona görə mən tələbələrimi, qızları çox sevirəm. Mən onlara müəllimə yox, həmişə bacı olmağa çalışıram, ana olmağa çalışıram. Mən hamımızı bir də salamlayıram, xanımlarımız. Ümumiyyətlə, çox gözəldir. Geyimlərin, qızların əl işləri hamısının çox gözəldir, fikirləri özəldir. Yəni, mən bir modelyer kimi kreativ, yəni yeni obraz seçmişəm deyənə. Yəni, Azərbaycan müasir bahar qızını. Birinci yeri də bizim gözəl Aybəniz Musayevaya təqdim eləmək istəyərdim. Təbrik edirəm sənə, Aybəniz. Çox gözəl fikirlərim var. İnşallah uğurlar arzulayıram sənin işində, həyatında. İkinci yer Fatimə Dadaşova. Onun da geyimində mən bir modelyer kimi görürəm, yəni Bahar xanım, amma daha yəni müasir Azərbaycan üslubu da var, çünki qollarını da istifadə eləyib. Yəni amma müasirlik də görürəm. Təbrik edirəm səni. Əfsənə Gəncəliyeva, üçüncü yerə təbrik edirəm səni.
Çox gözəl təhsilatlarım var. Xanımlarımız gözəl təşkil ediblər. Onların müdürlərinə salamlarımı bildirirəm. Təşəkkürlərimi bildirirəm. Müəllimələrinə təşəkkürlərimi bildirirəm. Görsənir ki, doğrudan da uşaqlarla ciddi məşğul eləyirlər. Çünki zövqləri də gözəl, yəni istiqamətdədirlər. Əl işləri də gözəl istiqamətdədir. Yəni paltarın tikilişi, quruluşu, yəni fantaziyası. Mən doğrudan da hamıya 5 qoyardım bir müəllimə olsaydım. Amma təəssüf ki, hamıya qiymət qoya bilmədik. 3 dənə yer seçdik.